yapıyor. Hep başımızı zor hara koyuyor. Buna bak. İşğaldan azad edilmiş Kəlbəcər rayonunda xidmətdə olan əskərlərimiz ağır məişət şəraitindədirlər. Hərbiçilərimiz bu qədər əziyyətə rəğmən onlara bir qat maaş verilməsini düzgün hesab etmirlər. Baxın, yatdığımız yer buz bağlayıb hər yer. Qadrımız buzdur, yəni bildiyiniz moraliz qan içindəyik. Buza bax. Onunla da bu şəraitdə, bu vəziyyətdə bizim maaşımızı təkrar. Bu da hep başımızı gör hara qoyuruq. Buna bax. Buna, yön harada yatırıq, harada da. Baxın, bu da vəziyyət. Maraqlanan yox, bir şey eləyən yox, amma gəl ki, hər şeyi çalışırlar ki, təkrar edin. Baxın, buza baxın. Çadırın üzündə kimi olur, buza baxın. Qanlı xaladenik, xaladenikin içində yaşayır. Yani canımıza işçi dəydiyini Axın Zəfərə bak, canımız istəyir, olur, istəyir, getir, demir, yadımıza gəlir. Dədə miydin, nədə olacaq? Ancaq dədəmiz yoksa, başqa da olacaq. Aha, buz, hər yer buz.